Xural internet telekanalının həbsdə olan rəhbəri Əvəz Zeynallı barəsində olan hökmdən apellyasiya şikayət verib. Bu barədə onun vəkili Rəşad Əliyev məlumat verib. O bildirib ki, şikayət Bakı Apellyasiya Məhkəməsinə təqdim edilib və Əvəz Zeynallı barəsində bəraət hökmünün çıxarılmasını istəyir. Xatırladaq ki, Əvəz Zeynallı Bakı Ağır Cinayətlər Məhkəməsinin qərarına əsasən 9 il müddətinə azadlıqdan məhrum edilib. Qeyd edək ki, Əvəz Zeynallı Cinayət Məcəlləsinin 178.2.1 qabaqcadan əlbir olan şəxslər tərəfindən dələduzluq törətmək, 311.3.2 rüşvət alma təkrar törədildikdə, 311.3.3 rüşvət alma təkrar və külli miqdarda törədildikdə, 311.3.4 ağırlaşdırıcı hallarda rüşvət alma, 32.4 312.2 rüşvət verməyə təhrik etmək və 312.1 birinci vəzifəli şəxsin qərarına qanunsuz təsir göstərmə, nüfuz alveri və digər maddələr ilə ittiham irəli sürülüb.